Ən çox istəyib amma eləyə bilmədiyin şey nədir? Universiteti yandırmaq. Niyə bunu istəyirsiniz? Hə, niyə? Bir dəqiqə. Hə, deməli uzun olsa olar, biraz çox danışacağam. Mən səhər dərsə getmişəm, 2 gündür gedəmirdim, yatıb qalmışdım. Və getmişəm müəllimin mühazirəsi, mənə dediyi söz nə olsa yaxşı, dəftərin yox, niyə gəlmisən? Çay içməyə gəlmişəm. Niyə edim bu universiteti mən? Universiteti yandırmaq. Sizə nə verəcək bu? Nə, yandırmaq? Oturub isinlərəm ən azından elə bir universitetdə. Soyuqdur hava. Ən çox istəyirəm elə bilmədiyim şey. Çox istədiyim bir şey olmam eləmişəm. Nə? Bir şey yoxdur. Yəni, Yaponiyada təhsillə bağlı çox arzum var idi. Ona nail oldum. Ən çox istədiyim şey o idi. Bəs başqa yəni, arzularınız olub ki, istəmişsiniz amma eləyə bilməmişsiniz? Əlbəttə olub, ixtisasıma uyğun iş tapmaq istəmişəm, tapa bilməmişəm. Dünyanı səyahət eləmək istəyirəm, Norveçə getmək. Başqa istəyib eləyə bilmədiyin şeylər var? Başqa istəyib eləmədiyim şeylər, məsələn, universitet həyatımda daha güclü yerə girmək istəyirəm, amma məsələn, ən ehtiyacım şeylərə görə girə bilmədim, biraz tənbəlliyimə görə. Və yaxud da həyatda əsasən xaricə getmək zarı istəyirəm çoxlu. Nəyə görə? Yaşayışa görə, məsələn, Azərbaycanda həm əhalisinin, bəzi insanların xasiyyətləri. Yəni, uyğun gəlmirdi, istəməm, sevməm o qədərdir. Yaşamaq üçün uyğun deyil sizə? Gözəl şəhərdir, amma məncə mənə görə deyil. Pul qazanmaqdır, ailənin uşağını saxlamaqdır. Bunların hamısı pul qazanmağın başında ancaq. Ayrıcını mümkün deyil. Məktəbdə oxumaqdır, gələk uşaq oxuya, kitab alasan, ondan sonra çörəyin verəsən, ondan paltarını alasan, hamısı da bahadır. Sizə bunların heç birini bacarmamışsınız? Başara bilmirik də, başara bilmirik maaşına. Nəyə görə başara bilmirik? Maaşdır. Az verirlər. Hə, də gecə yağlı ver eləyəsən, ya bir şeylə, elə səfi-səfi işlərlə məşğul olasan ki, pul olasan. Ya da oturub rüşvətdən zaddan alasan. Mərkəz bank var, yəni milyarder olun. Yəni o qədər milyarder olun ki, Putinə gedim təklif edim ki, Moskva satmaya. Çox pulum olsun da. Yəni makardan zaddan, pekardan zaddan alım, oranın şüşələrini sındırım, Mərkəz bankın. Yəni pulun zadını yarmaq üçün yox, ancaq şüşələrini sındırım. Bu sizə nə verəcək? Heç nə verməyəcək, yəni kayfımı onunla sındıracam da, təşkilə. Yəni, çox şey istəmişəm eləyəm. Məsələn? Məsələn, istəmişəm ki, pulum olsun, istəmişəm yaxşı yaşayam. Və belə, nətər deyim sağa. Və normal. Yəni, indi yaxşı yaşamırsınız? Yaxşı yaşayıram, yəni pulum olsa daha yaxşı yaşayaram. Valla, bəyə bu yaxınlarda ssenari yazmaq istəyim, yaza bilmirəm. Yazıram, bəyənmirlər. Elə bu. Çünki işim budur yəni. Əlimdən gələn edəm, yazım edeyim. Yazıram, bəyənmirlər qardaşım. Ürəyimdən keçənləri şeyə kimi yazmaq. Yəni istəmişəm ki, həmişə ürəyimdən keçənləri tam bir şeir kimi yazım. Ya nə bilim, kiçik bir hekayə kimi. Amma bacarmamışam. Ürəyinizdən keçənləri demək istəyirəm. Ürəyimdən keçənləri. Ürəyimdə qalsın, ən yaxşısı. İndilik Avropaya çıxmaq. Ən çox bunu istəyirsiniz. Ən çox bunu istəmişsiniz. Hal-hazırda onu istəyirəm. Başqa bəlkə? Başqa? Ən çox Harry Potter aləmində olmaq istəmişəm, amma olmayıb. Çox istəyib də əldə edəmədiyim şey. Henüz Fransaya gidəmədim. Yəni, buraya gələ bildim. Yəni, dünyanın çoxu yerinə gitmək istəyirəm. Yavaş-yavaş, ilərdə əldə edəcəm inşallah. Nə biləm? Topazdan pul tutmaq. Başqa? Başqa? Başqa bilmirəm. İstəyiniz yalnız budur? İstəyim çoxdur. Məsələn? Nə bilim, var olmaq. Amma eləyə bilmirəm. Valla, ən çox istədiyim çox şey var. İntası hələci yerinə yetirmək indi gedirəm. Məsələn nə? Adam var onu döyməyə. Ən çox istəyib eləyə bilmədim ki, Sevdə xala. Sevdə xala kimdir? Sevdə xala var idi, onu istəyirdim, eləyə bilmədim yəni. Ən çox istədiyim şey olub, prosto eləyə bilməmişəm. Kimdir Sevdə xala? Sevdə xala qonşudur. Onu istəyirdim, eləyə bilmədim.